Ağdaş rayonunun Abad kənd sakini 39 yaşlı Sahir Nuraliyev səhhətində yaranan problemlərlə əlaqədar rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə çağırış edib. Report xəbər verir ki, onun yaşadığı ünvana gedən həkim briqadası lazımi tibbi yardım edən zaman xəstə bir neçə gün əvvəl İran İslam Respublikasından Azərbaycana qayıtdığını bildirib. Həkim briqadası bundan sonra onu Ağdaş rayon mərkəzi xəstəxanasına çatdırıb və o infeksion xəstəliklər şöbəsinə yerləşdirib.